Salam. Bugün mən sizə energetik içkilərin zərərindən danışacağam. Energetik içkilər nədir? Əsasən tərkibində kofein olan içkilərdir. Kofein və şəkər. Əsas zərəri nədən ibarətdir? Kofein bir stimulyator olduğuna görə təzyiq və ürək döyüntünü qaldıra bilər. Təzyiqin yuxarı olması, ürək döyüntünün yuxarı olması daimi böyük miqdarda energetik içkilərin istifadəsi həm təzyiq, həm ürək döyüntünü daimi yuxarı saxlayır və ürək problemi olan, ürək risk xəstəsi olan ya da artıq ürək xəstəsi olan adamlar üçün çox risklidir. O birisi tərəfi isə energetik içkilərdə böyük miqdarda şəkər alması. Şəkər də bildiyimiz qədər bir risk faktorudur ki, şəkər xəstələrdə ya şəkərə prediabet olanlar, şəkərə meyilli olan xəstələrdə daimi qəbulunda hallarını ağırlaşdıra bilər və şəkər özündə ürək damar xəstəliklərinin risk faktorudur ki, damarlarda vaxtından əvvəl qocalması, kirəcləşməsi, hipertoniya, ürək işemik xəstəliyi kimi xəstəliklərə gəlib çıxarda bilər. Ona görə mənim tövsiyəm mümkün olan dərəcədə energetik içkilərdən uzaq durmaq. Artıq əgər içilirsə onun miqdarında 200-250 ml-dən artıq gündəlik istifadə olunmasın. Çox sağ olun.